Deyəsən, işləməyən dişləməz deyimi də Emin üçün əsas şüardır. Eminin yeni klip çəkilişindən paylaşdığı görüntüdən də aydın görmək mümkündür ki, hava şəraitinin kəskin soyuq olmasına baxmayaraq, bütün komanda iş başındadır. Yeni ili yeni kliplərlə qarşılamaq üçün gecəsini gündüzünə qatıb işləyən müğənni, deyəsən, ilin ən çox işləyən müğənni rekordunu qazanmaq üçün çalışır. Последний крик любви, последние прости, и тело не.